Mesela düşmən məğlub olanda nə edir? Adətən başlayır, artıq canlı qüvvəsi qalmayıb, silah sursatı qalmayıb, qoyub gedir və başlayır yandırmağa yetmək. Tərtərdə biz bunun şahidi olduq. Pambıq sahələrini onların etdiyi terroru. Bundan əlavə, biz elə sənin vurguladığın Şuşa məsələsini, Şuşada meşə yanğıları nə ilə əlaqədardır? Elə Prezidentin köməkçisi Hikmət Hacıyev də bunu vurguladı. Azərbaycanın dronları o qədər demək müharibənin taleyində çox müstəsna əhəmiyyətə malik oldu ki, ermənilər də bilmirlər bu dronlardan qorunmaq üçün nə etsinlər. Demək, ehtiyat edirlər, belə ehtimal eləmək olar ki, demək bizim dronların Şuşada hərəkətini gələcəyini və onlara zərbələr endirəcəyini nəzərə alır. Onlar meşələri yandırmağa başladılar. Bundan əlavə Xocavənd sahəsinə də bizim kəşfiyyat məlumat verib ki, Xocavənd tərəfə ağ fosfor da daşıyıblar ki, meşələr yansın, o fosfordan da istifadə edib, hava dumanlı olsun. Dumanlı olandan sonra da artıq dronların hərəkətinə maneçilik törədə bilərlər. Düşmən qoy öz məkirli, öz terror hissətində qalsın, amma bizim ordumuz da, bizim peşəkarlarımız da bu məsələlərin hamısını çox gözəl nəzərə alır. Amma tarixdə nə qalacaq? Tarixdə ermənilərin bax bu terror əməlləri qalacaq həm də ki, meşələrə qarşı bizim nəfəslərimizə, bizim bu havanın təmizlik bu vacib bir məsələdir. Necə bunlar terror edirlər? Gəlin həmin o terroru birlikdə izləyək. ...1988-1994-cü illər ərzində Ermənistanın hərbi təcavüzü nəticəsində Azərbaycanın 1,7 milyon hektar ərazisi işğal olunub. Həmin ərazilərdə təkcə 460 növdən çox yabanı ağac və kol bitkilər var. Bu baxımdan ölkəmiz hər zaman təbiəti, təbii sərvətləri ilə diqqət mərkəzində olub, xüsusilə də Dağlıq Qarabağ bölgəsi. Hərbi müstəvidə məğlubiyyətə düçar olan Ermənistan ölkəmizə maddi və mənəvi ziyan vurmaqda davam edir. Bu dəfə isə hədəf Topxana meşəsidir. 30 ilə yaxın müddətdə maddi mənəvi sərvətimizi mənimsəyən mənfur düşmən indi də meşələrimizi yandırmaqla ekoloji terrora əl atır. Şuşa meşələri işğaldan öncə bizdə olan məlumatlara əsasən 8526 hektar ərazini əhatə edirdi. Sıx meşələrdir, xüsusən palıd, vələs tipli meşələrdir. Orada yaşı 500-600 ilə malik olan ağaclar var. Bunlar artıq bəşəriyyətin sərvətidir. Uzun yüzillik tarixə malik olan təbiət abidələridir. Azərbaycan xalqı üçün çox əhəmiyyətli olan Topxana meşələri onun bir hissəsini təşkil edir və bilərəkdən bunun həyata keçirilməsi ilə bir daha qeyd edirik ki, o bəşəri cinayətlərə hansını ki, uzun illərdir davam ediblər, Azərbaycana qarşı ekoloji terrora davam edirlər. Ekspertlər bildirirlər ki, ermənilər yanğını ağ fosfor tipli bombalardan istifadə etməklə törədirlər. Belə olan halda da yanğınları söndürmək çətin olur. Bu terror isə təcavüzkar rejimin niyyətini bir daha açıq aydın göstərir. Bir neçə müddətdir ki, son günlərdə xüsusilə biz müşahidə edirik ki, artıq xaotik olaraq Azərbaycanın təbiət ərazilərinə, milli park qoruq ərazilərinə mərmilər yağdırılır və bugünün özündə də Göygöl Milli Parkında mərmi düşməsi nəticəsində orada güclü yanğın başlayıb. Bir neçə gündür bu barədə kütləvi informasiya vasitələrində məlumatlar gedir və istisna deyil ki, həmin mərmi də fosfor tərkibli ola bilər, çünki güclü alışmaya səbəb olmuşdur. Topxana meşəsi demək olar dağıdılıb, bitki örtüyü, heyvanat aləmi məhv edilib. Biz düşmənimizi tanıyırdıq, əməlinə də, xislətinə də bələdik. İndi onları bütün dünya görsün, tanısın. Amma düşmən bilməlidir, o torpaqlar bizimdir. Nə qədər xain əməllərə əl atsalar da, biz o yerləri yenidən güllü gülüstana çevirəcəyik. Bilur Əmikayalı, Cavid Şərifov, Teleseher.